Bu gün Azərbaycan-Fransa iqtisadi əməkdaşlığının əsas istiqamətlərindən birini ticarət əlaqələri təşkil edir. Bunu Maliyyə Naziri Samir Şərifov Fransanın İqtisadiyyat və Maliyyə Naziri Bruno Le Maire-lə görüş zamanı deyib. Bildirilib ki, Fransalı nazirin ölkəmizə səfəri iki tərəfli münasibətlərin inkişafına mühüm töhfə verəcək. Görüş çərçivəsində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə Fransanın Alstom şirkəti arasında müqavilə imzalanıb. Müqaviləyə əsasən şirkət Fransadan alınan lokomotivlərin təmirinə texniki dəstək göstərəcək. Samir Şərifov 2020-ci ildə Ələt Azad İqtisadi Zonasında Fransa şirkətlərinin fəaliyyətə başlayacağı barədə də məlumat verib. Bu da Fransa şirkətlərinə burada sənaye və digər istehsal sahələrini yaratmaq və Azərbaycanla yanaşı region ölkələri ilə sərfəli ticarət əlaqələrini qurmaq üçün əlavə stimul kimi qiymətləndirilməlidir. Müzakirə edilən Azərbaycanda bütün əməkdaşlıq sahələri üzrə zənnimizcə yaxşı dinamika mövcuddur. Əminəm ki, cənab Le Maire-in Azərbaycana ilk səfəri bu baxımdan əhəmiyyətli olacaqdır və əməkdaşlığımıza yeni təkan verəcəkdir. Fransalı nazir bildirib ki, hər iki ölkə arasında müxtəlif sahələrdə əlaqələri inkişaf etdirmək üçün böyük potensial var. Fransa iki tərəfli əlaqələrin inkişafına böyük önəm verir və Azərbaycanla əməkdaşlığın yeni mərhələsinə yüksəlməsində maraqlıdır. Biz energetika, neft-qaz sektoru, bərpa olunan enerji, eləcə də müdafiə sənayesi sahələrində birgə əməkdaşlığın inkişafında maraqlıyıq. Eyni zamanda Azərbaycan və Fransa burada mövcud olan köhnə neft-qaz yataqlarının reabilitasiyası və onların yenilənməsi layihələrində əməkdaşlıq edə bilərlər. Söz gedən layihələr köhnə yataqların reabilitasiyasından sonra onların ətraf mühitə daha çox qayğı ilə istismar edilməsini nəzərdə tutur. Qeyd edilib ki, Azərbaycanda Fransa şirkətlərinin istehsal sahəsinə investisiyalar üçün də əlverişli mühit yaradılıb. Fransız şirkətləri Azərbaycanın təşviq imkanlarından da istifadə etməklə məhsulların region ölkələrinə sərfəli satışını həyata keçirə bilər. Sevinc Əminzadə, Ülviyyə Sabirqızı, Firuz Rəhimov, CBC.